Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bu gün sizə Xırdalan şəhərinin tam mərkəzində 16 mərtəbəli binanın 4-cü mərtəbəsində 86 kvadrat 115 minə bəzi əşyalar qalmaq şərti ilə bina evi çəkib göstərirəm. Prospektin düz üstündədir, Heydər Əliyev parkının düz qarşısında. Bu koridor hissəmizdir, bax bu girişdir. Hörmətli izləyicilər, baxın bax buradan belə bir koridor. Burada birinci solda sanitar qovşağıdır. Həm azyaskası var, həm unitası var, bax belə. Hamam ayrıdır, tualet ayrıdır. Burada şkafdır. Qaz, su, işıq daimidir. Baxın belə bir koridor hissə burada da var. Bu isə hamamıdır. Ayrıca çox gözəl bir evdir. Üzbəüz qarşıda bir yataq otağımızdır. Evimiz radnoy iki otaqdır. Təmiz iki otaqdır. İki balkonu var. Bu çox geniş mətbəxidir. Baxın, iri mətbəxdir. Mətbəx mebeli qalacaq. Kombi qalır. Bax buradan mətbəxdən balkona keçidi var. Dördüncü mərtəbə, qaz, su, işıq daimi. Əşyalarından qalanlar olacaq evdə. Bu qonaq otağıdır. Baxın, qonaq otağından iki dənə balkona çıxışı var. Biri burdandır, biri də buradan başda. Telefon nömrələrimiz 055 843 61 43. Buyurub əlaqə saxlaya bilərsiniz. Həm WhatsApp, həm də zəng gətir. Sağ olun, növbəti çəkilişimizə qədər. Baxın, aydın çəkə bildim, bilmirəm, amma çox gözəl bir evdir. Sağ olun.